Mən şəhidimiz Muxtar Qasımlı haqqında şeir demək istəyirəm. Şeiri yazıb veteran Rəşid Əhmədov, şeiri səsləndirir mən Kamran. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Elə bilirdi şəhid olacaq, hiss olunur indi yeri Muxtarın. Hamıya deyərdi yaxşı olacaq, sevinclə vururdu ürəyə Muxtarın. Polad Həşimov şəhid olanda dözmədi Muxtar düşman oyununa. Özünü hazırladı qisas almağa, adını yazdırdı komissarlığa. İşdən gələrdi yemək yeməmiş, həyəti təmizləyərdi otdan, alaqdan. Şəhid olandan həyət boş qalıb, əvvəldən seçmişdi haqqını haqdan. Gözümün önünə gəlir hər zaman, çıxmazdı Muxtar ana sözündən. Dözə bilərmi dərd?